Məmmədov Ramiz 26 sentyabr 1951-ci ildə anadan olub. 1975-ci ildə İncəsənət İnstitutunun tələbəsi olan Ramiz Məmmədov musiqili komediya teatrına dəvət alır. Elə ilk günlərdən özünün fitri istedadı, özünə məxsus oyun tərzi ilə kollektivdə nəzərini cəlb edir. İlk rolları ilə tamaşaçıların get-gedə böyük rəğbətini qazanır. Qaynanada Əli, Gürültülü Məhəbbətdə Həsən, Gözün Aydında Qəhrəman, Boşanaq Evlənərikdə Ağacan, O Olmasın Bu Olsun da Rıza bəy, Hambal Bəbirlinin Kələklərində Bəbirli və başqa obrazların yaradıcısı kimi çıxış edən Ramiz Məmmədov musiqili komediya janrının mahir ifaçısı olduğunu təsdiq edir. Zəhmətsevərliyi, təşəbbüskarlığı, sənətə böyük məhəbbəti və bənzərsiz oyun tərzi ilə seçilən aktyor bu yolu uzun müddət davam etdirərək öncül sənətkarlar sırasına çıxır. Televiziyanın səhər görüşlərində yumoristik novellalar, komediyalar aləminə səyahət verilişlərində Yaşıl Eynəkli Adam, Zümrüd Quşu, Qaynana Əməliyyatı, Get Gətir, Əzəlim Gözəlim, Mənim Daim tamaşalarında müxtəlif rollar oynayan aktyor daha çox populyarlıq qazanır. Ramiz Məmmədov teatra sədaqətlə bağlanan, onun qayğılarına fədakarlıqla xidmət göstərən bir insandır. Onun 1988-ci ildən 1996-cı ilədək teatrın böhranlı vəziyyətində ağır repertuar yükünü çiyinlərində daşıması dediklərimizə sübutdur. Ramiz Məmmədov 21 Mart 2001-ci ildə 69 yaşında xəçəng xəstəliyindən vəfat etmişdir.